Bugün Azərbaycan xalqı Prezident İlham Əliyevin rəhbərliyi ilə yeni tarix yazır. Azərbaycan ordusu Ali Başkomandan 30 illik işğala son qoyur, ölkəmizin ərazi bütövlüyü bərpa olunur. Prezident İlham Əliyev son 500 ildə tarixi torpaqlarını ardıcıl şəkildə itirməyə məhkum olmuş Azərbaycan xalqının milli mənliyini, gücünü özünə qaytarır, tarixi ədaləti bərpa edir. Təbii ki, qələbəyə, zəfərə gedən bu yolu gəlmək bizim üçün asan olmayıb. Cərəyan edən proseslərin, qələbənin və uğurların arxasında gərgin fəaliyyət, zəhmət, fövqündə isə güclü və qətiyyətli qurucu lider Müzəffər Sərkərdə dayanır. Biz bir də demək istəyirəm ki, xoşbəxt insanıq, bizim nəslimiz xoşbəxtdir ki, bu sevinçli günləri görə bildik. Mən özümü xoşbəxt insan hesab edirəm ki, bu sevinçli xəbərləri doğma xalqıma çatdırıram, Ali Başkomandan kimi bütün işlərə rəhbərlik edirəm və Azərbaycan xalqını əmin etmək istəyirəm ki, bundan sonra da öz fəaliyyətimdə ölkəmizin, xalqımızın milli maraqlarını qorumaq üçün əlimdən gələni əsirgəməyəcəyim. Bəli, dövlət başçısının dediyi kimi biz xoşbəxt insanlarıq. Xoşbəxtik ki, azad, müstəqil, qüdrətli bir dövlətdə yaşayırıq. Xoşbəxtik ki, sivil cəmiyyət qurmuşuq. Xoşbəxtik ki, ölkəmizin və xalqımızın taleyi etibarlı əllərdədir. Bugün böyükdən kiçiyə hər kəs Prezident İlham Əliyevi doğması, ailəsinin bir üzvü kimi sevir. Onun üçün dualar edir. Biz prezidentimizlə təxt edirik. Allah onun canını sağ eləsin. Allah ona uzun ömür versin. Bugün Azərbaycan özünün şərəfli və şanlı tarixini yaşayır. Müzəffər Azərbaycan ordusu işğal altında olan torpaqlarımızı düşməndən təmizləyərək dövlətimizin və xalqımızın taleyinə yeni salnamələr yazır, tarixi ədaləti bərpa edir. Təbii ki, bu yolu gəlmək bizim üçün asan olmuyor. Bugünkü zəfərin qüdrətli ordu quruculuğunun əsasında uzaq görən siyasət dayanır. Zamanda məhz parlamentin təşəbbüsü ilə Konstitusiyanın 101-ci maddəsinə dəyişiklik edildi. Və Azərbaycan xalqı öz istədiyi insana bir daha səs vermək haqqı qazandı. Bugün tam məsuliyyətli demək olar ki, biz dövlət quruculuğunda həyata keçirdiyimiz konstitusiyon islahatlarımızda haqlı olmuşuq. Bu xalqın iradəsinə söykənirdi. Bugün həm xalqımız, həm dövlətimiz bu seçimin nə qədər düzgün, nə qədər tarixi bir seçim olduğunu müşahidə edirlər. İstər döyüş meydanında, istərsə də digər sahələrdə qazanılan uğurların təməlində həmçinin güclü iqtisadiyyat dayanır. Makroiqtisadi sabitliyin davamlılığının təmin edilməsi sayəsində mühüm nəticələrə görə Prezident İlham Əliyev xalqın şəksiz liderinə çevrildi. Azərbaycanın daxili məhsulu keçən 17 il ərzində 3,5 dəfə böyümüşdür. Bizim dövlət büdcəsinin gəlirləri 20 dəfəyə yaxın artmışdır. Azərbaycanda əhalinin nominal gəlirləri keçən bu müddət ərzində 10 dəfəyə qədər artmışdır. Azərbaycanda yoxsulluq həddi 49,5%-dən 5%-ə qədər endirilmişdir. Keçən dövr ərzində Azərbaycan iqtisadiyyatı ümumi həcm olaraq Cənubi Qafqazın bütövlükdə iqtisadiyyatının təxminən 70%-nə yaxına bərabər olmuşdur. Başlıcası isə davamlı iqtisadi inkişaf modeli bugün cəbhədə qazanılan qələbələrimizin rəhni oldu. Prezident İlham Əliyevin hakimiyyətinin ilk ilində 2004-cü ildə Azərbaycanın müdafiə büdcəsi 908 milyon manata bərabər olduğu halda 2020-ci ildə bu göstərici 3,9 milyard dollara, başqa sözlə 4,3 dəfə artaraq ən böyük bir paya malik olmuşdur. Və bu müddət ərzində Azərbaycan ordusunun ən müasir silahlarla silahlanması, strateji və taktiki idarə etmə nöqtəyi nəzərindən yeni vərdişlərə yiyələnməsi Azərbaycanı dünyada 50 ən güclü ordusu olan ölkələrin sırasına daxil etmişdir. Prezident İlham Əliyevin ordu quruculuğuna verdiyi önəmin bilavasitə nəticəsidir ki, qısa müddət ərzində Azərbaycan Respublikası çox müasir bir ordu qurmuşdur. Bu günləri dünyanın hərbi akademiyaları tərəfindən Azərbaycan Silahlı Qüvvələrinin qısa müddət ərzində belə çevikliklə və müasir texnologiyalar tətbiq etməklə bu hərbi əməliyyatları aparması öyrənilir. Hətta dünya hərbi əməliyyatlar kontekstində Azərbaycan Silahlı Qüvvələrinin həyata keçirdiyi bu əməliyyat bir inqilabi yeniliklərlə özündə ehtiva edən bir hərbi əməliyyat hesab olunur. Eyni zamanda Azərbaycan Silahlı Qüvvələrinin hərbi qulluqçuları
ordularının, bizim əskərlərimizin rəşadətidir. Bu, eyni zamanda Azərbaycan xalqı və dövlətinin birliyidir. Bəli, qazanılan bütün uğurların kökündə dayanan vacib şərtlərdən biri nail olduğumuz xalq-iqtidar birliyidir. Sadə vətəndaşın təbirincə desək, bugün dövlət başçısının səsləndirdiyi bütün kəlmələr yaşından asılı olmayaraq hər kəsin ürəyindən xəbər verir. Xüsusilə, sentyabrın 27-sindən Azərbaycan əskəri cəbhədə işğal altında olan torpaqlarımızın azad edilməsi istiqamətində başladığı haqlı mübarizədən sonra insanların gözü, qulağı, televizor və radiodadır. Cənab Prezident, Ali Başkomandan, xalq sizdən tweet gözləyir kəlməsi artıq şüara çevrilib. Hər bir insanın ürəyindən keçən sözü o deyil. Hər bir balaca uşağın da ürəyindən keçən sözü deyil. Hər bir adamın, inan, hər bir adamın, otururam elə bilən mənim sözümü o deyil. Mənim sözümü çatdırır televizorda, bütün dünya baxır, onları ləzzət edir, inan Allah'a. Adama güc verir. Bugün Azərbaycan həm də informasiya müharibəsində qalibdir. Dövlət başçısı təkcə bugün baş verənlər barədə dünya ictimaiyyətini məlumatlandırmır, həm də tarixi saxtalaşdırmağa çalışanlara dərs keçir. Xarici kütləvi informasiya vasitələrinə, jurnalistlərə, bəzən o qərəzli o suallara elə obyektiv, səlis cavab verir ki, mən deyərdim ki, bəlkə bu tarix institutunun o əməkdaşları o qədər iş görmür ki, prezident Azərbaycan həqiqətlərini bütün dünyaya yaydı. Birinci növbədə biz ideoloji müharibəmizi düzgün qurmalıydıq. Prezident hər zaman istər sevincli, istərsə də çətin günlərdə insanların yanındadır. Birbaşa özü vətəndaşları diqqətlə dinləyir, qayğısına qalır, problemlərinin həlli üçün bütün addımları atır, həm də onlarla birgə sevinir. Yurdum yuvam, məskərim Azərbaycanım, Qarabağın işğaldan azad olunması ilə bağlı həyata keçirilən bu uğurlu fəaliyyət bütövlükdə cəmiyyətimizi daha da birləşdirib. Prezident Ali Başkomandan İlham Əliyev 30 illik həsrətə niskilə son qoyur. Bizi bir zamanlar gedəcəyimiz günün xəyal etdiyimiz Cəbrayla, Füzuliyə, Zəngilana, Qubadlıya, Suqovuşana neçə-neçə kəndimizə qovuşdurur. Cənab Ali Başkomandanın rəhbərliyi altında Füzuli şəhərində Azərbaycanın üç rəngli bayrağı qaldırıldı. Qarabağ Azərbaycandır! Bir qarış torpağı alınanda biz o sevincisini yaşadıq. Daha doğrusu o qədər sevindik ki, göz yaşları tökdük ki, bizim torpaqlarımız alınır. Bugün cəbhədə ərazilərimizin bütövlüyü uğrunda mübarizə aparan əsgər və zabitlərimizin gözü arxada qalmıyor. Çünki əmindilər ki, biz onları Allaha, onlar da əzizlərini bir yumruq kimi birləşən xalqımıza və güclü dövlətimizə əmanət edib. Allah sizə, Allah sizə qəyəm edilsin. Sağ olun. İki var, iki su. Yox, yox. Bir yumruq. İki. Apar o. Sağ ol, çox sağ ol. Prezident İlham Əliyevin siyasətinin ən uğurlu məqamlarından biri Azərbaycanın beynəlxalq aləmdə mövqelərini durmadan möhkəmləndirməsidir. Bugün Azərbaycan güclü və etibarlı tərəfdaşdır. 25 ildən sonra BMT Təhlükəsizlik Şurasında Dağlıq Qarabağ məsələsinin müzakirəyə çıxarılması və qoşulmama hərəkatına üzv ölkələrin Azərbaycanın maraqlarına uyğun prinsipial mövqe nümayiş etdirməsi, dövlətimizin və Prezident İlham Əliyevin növbəti diplomatik qələbəsi bir daha təsdiqlədi ki, artıq dünya bizimlə nəinki razılaşır, hətta buna məcburdu. Azərbaycan ərazilərini işğaldan azad etməklə həm də 27 illik kağız üzərində qalan BMT Təhlükəsizlik Şurasının qətnamələrinin icrasını təmin edir. Azərbaycanın haqq işi, beynəlxalq hüququn norm və prinsiplərinə əsaslanaraq Dağlıq Qarabağın və ətraf işğal olunmuş ərazilərin Azərbaycanın ayrılmaz hissəsi olduğu Prezident İlham Əliyevin nitqində demək olar ki, iştirak etdiyi bütün tədbirlərdə arzı şəkildə beynəlxalq ictimaiyyətin diqqətinə çatdırılmışdır. Prezident İlham Əliyevin uğurlu siyasətinin mərkəzində Azərbaycan vətəndaşı, onun təhlükəsizliyi, xoşbəxtliyi, vətəndaş rifahının təminatı prinsipi yanır. Uğurla reallaşdırılan dövlət konsepsiyası əsasında həyata keçirilən müxtəlif layihə və proqramlar nəticəsində hər il vətəndaşların maaş və pensiyaları artırılır. 8298 şəhid ailəsinə mənzil və fərdi ev, müharibə əlilləri və onlara bərabər tutulan şəxslərə 6914 avtomobil verilib.
Azərbaycanın son illər dövlət büdcəsi xərclərinin 40% sosial sahəyə ayrılır. Ötən il ölkəmizdə 4,2 milyon insana əhatə edən və maliyyə tutumu 2,5 milyard manat olan inqilabi sosial islahatlar həyata keçirilərək maaşlar, müavinətlər, sosial ödənişlər dəfələrlə artırılıb. Ölkənin təkcə pandemiya ilə mübarizə büdcəsi 3,5 milyard manatdan çox olub. Biz müstəqil ölkəyik, güclü ölkəyik. Tutduğumuz yolla gedirik və əminəm ki, Azərbaycanı xoşbaxt gələcəyinə gətirəcəyik. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan! Südabə Cahangirli, David Muraşvili, Elmir Orucov, Xəbərlər.